Salam, mərhabınız xeyirli olsun dəyərli izləyicilərimiz. Xırdalanda belə bir uşaq taxtından ibarət həyət evimiz daşa çıxıb. Bu həyət evi yerləşir Xırdalanda, Uğur marketin yaxınlığında. Hal-hazırda evin həyətini çəkib göstərirəm sizə, belə bir həyəti var evin. Ev kürsülü, yerdən 5 taş hündür. Sonradan belə bir görünüşü var. Kutsal evde münasib qiymətə satılır. Daxil oruq evə. Dəhlizdən sağda belə bir sanitar qovşağı yerləşir. Gördüyünüz kimi. Aksesuarların yəqin ki, satıcı tərəfindən quraşdırılacaq. Burada belə bir mətbəx nəzərdə tutulub. Qiymətinə görə yaxşı evdir. Kutsal evdir, çox otaqlıdır, 30 minlədir. Yəni, real hazıra indirim olmazaq. Bu qiymətdə biraz kutsal evlər tapmaq çətin olur. Bu evin birinci otağıdır. Qonun qapıları çəkilir. Burada yerləşir evin ikinci otağı. Bu otaq qonaq otağı üçün nəzərdə tutulur. Gördüyünüz gibi tam təmir olur. Təmir də səliqəlidir. Səliqəli təmir olur. Satışda başqa evlərimiz də var münasib qiymətə. Zəng edib ala bir saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.